Bir dərar vaxtınız xeyr olsun məlumatlar. Növbətə sınağımızın izah hissələri paylaşıram. Diqqətli olaq. E, vacib məqamları qeyd etdim kimi gözdən qaçırmayım. Deyil hansı cümlədə keyf fikir səhvdir? Fonetik təhlil zamanı hərflərin tapılması, sözün yazılışına əsaslan. Xeyr, hərflərin tapılması, ümumiyyətlə hərflərin tapılması, səsin sahibinin tapılması, sözün tələffüzünə əsas, yazılışla əsaslan. Yazılış desə, əgər yazılış desə, yazılışda ahəng qanun heca vurğu, yəni ahəng a qanunu heca bir də vurğu. Bunların üçünü soruşsa biz baxırıq yazılışa. Digər nə soruşsa baxırıq tələffüzə. Cavab səf bənddə A bəndidir. Həmin qanun daha qəvəs sözün kökü ilə şəkilçə arasında özünü göstərir. Bəli, düzdür. Dəminiz uzun tərəfiz olunma saatlərdən biri ilə başlayan söz yoxdur. Bəli, ı-dan ü-y düzün tələffüz olunma ı-dan başlayan söz yoxdur. Mövcud sözün yazılış və tələffüz arasında fərq yoxdur. Düzdür. Sözü sətrəncə keçirlərsən, sətrin sonu 2 saat qala bilər və qala bilər. Səf oladı A bəndidir. Üçü. Hansıdan vurğusu fərqli əcdadadır? Cəcə yar ikidə, isə hər çaq ikidə, anafora ikidə, iyun, iyun, iyun deyil ha, iyun, iyul. Bunlar da ikinci əcdadadır vurğu. Lupo sözündə isə birinci əcdadə olacaq E bəndində. Üç milli mənşə şəxslərin tərkibində olduq az işlədən saat hansı cümlədə şəkilçisi tərkibə işlənmişdir? Milli mənşə şəxslərimizdə oldan ö. Bu saatla çox az işlənir. Amma istisnalarımız var ki, o şəxslərin tərkibində oldan ö işlənə bilər. Bu hansıdır? Baxın, dey əlinin qələmi az işlədir, yox. Han məcəllə qoyunda doğran, vətənim sərinə çağırmırlar. Nənə oxloğun oh, hazıla lovaşadır. Başın oxlov. Oh, Burada lov şəkilçisi, baxın. Nov şəkilçi deməli Məlumdur. Milli mənşəli şəkildə tərcümədə o səhifə iştirak edib. Cavab olacaq D bəndidir. Mövzu sözünün olduğu kimi. Nöqtələrin yerə hansı fikrə tamamlanmaq olmaz? Mövqe sözündə də elə yazıç fərqli deyil, düzdür. Mövsüm sözündə v səsin düşmür, düzdür. Dövrən sözündə saat səsi tələffüz olunmur, düzdür. Bütöv sözündəki v səsi düşür? Xeyr. Bütöv sözündə v səsi düşmür. Bütöv sözü olur ki, bütövlü olduğu kimi. Bütöv deyil, bütövdür. Cavab oca D bəndidir. Deməli tamamlanmaq olmaz. Mövzu sözünün olduğu kimi bütöv sözündə də v səsi düşür deyə səhvdir. Tamamlayıb bilməm, sağ olsa D bəndidir. Beş. Hansı cümlə fərqlənmis sözdə? Sait səs düşməy. Qədrini bu sözdə, bu sözün yazılışı bax budur. Qədir sözütdir. Sonra heyif sözündə budur. Baxın. Heyifdir. Ev sözündə budur. Ey. Amma hüzünsüz, sözü, sözün kökü ilə hüzündür, hüzündür, hüzünlü. Sözün kökü hüzünlü leksik cavab oldu beybən. Yəni sait şəkilçi sait üzrəsindən düşmür. Hansı üçüncü altın xətt çəkimli sözdə qoşa s səsamit bir sə kimi tələffüz olunur. Professor olduğu kimi qalır, vası oldu kimi qalır, rejissor olur rejissor. S-nin biri düşür cavab oldu t bəndə. Hansı fikür düzgündür? Tərkibində uzun sait olan sözlərdə aksət fars mən şərədir səfdir, ərəb mənşəli daha çox, bəz süzlə vurğu sonuncu hecadadır. Xeyr, səfdir. Bəzə həm uzam, həm də vurğu birdədir. Bu da səfdir. Bizə düzgünü deyir. Qanun sözünə bir sə uzun tərəfindən. Xeyr, qanuni ikisi uzanır, səfdir. Dilimizdə incisdə qoşa saitlə başlayan sözə tərcib sözünə numarla göstərmək olar. Xeyr, tərcib sözə qoşa saitlə başlanmır. Tərcib sözü t ilə başdır. Qoş saitlə başlama başqa şeydir. Met azru dində eynisinin qoşul saytla başlan söz yoxdur. Müxtəlif cins ola bilər. Məsələn, ailə belə ola bilər. Mürkü sözün düzgün yazılışıdır? Bəli, mürkü sözü bucür düzgün yazılışıdır. Cavab olacaq bənddir. Çiçək ətçəsi birləşməsinin birin tərəfi ilə bağlı hansı fikir yanlışdır? Olacaq bax bucür. Çiçək ət r titək ətri olacaq. Sözdə karsanut başlayır, karsanutla bitir, səftdir, y-dan bitir. Bir yanlışdı, birini götürüb bizim yanlışlarıdəsi bir götürəcəm. Sözdə yumşaq x səsin cincitli qarşılığı var. Yumşaq x səsin qarşılığı j-dir. Bəli var. Düz, bir səftdir, 2 düzdür. Buru birinci heca da deyil. Titək ətri. Bəli, burada deyil, ikidədir, düzdür. Sözdəki ç k səslə cincitli qarşılığı var. Ç-nin çət qarşılığı c-dir, k-nin də c-dir. Orda nə, ə, üzrəm, c-dir və g-dir. Orda nə c var, nə də g var. Heç birisi yoxdur. Cavab səftdə olacaqdır. Deməli 1-dən 4 səftdə 2 ilə düzdür. Bizə yanlış desə, olacaq 1-dən 4, yəni e bəndidir. Sözdə çarsan başa çarsan bitirib səftdir. Sözdə ç 2-ci səhnə ilə qarşı səslərlə 2-ci nitlə qarşılıq var da səftdir. Cavabımız 1-dən 4. Hansı yazılışda düzgündür desəcək, olimpi olur. Olim, olim, olim. PR yoxdur. Kompani olur. Kompani kompaniyə e, monpasu olur. Monpasu bu sözün mənası şirin konfet deməkdir. Bu sözün mənası konfet deməkdir. Xırdə müxtəbərliyi konfetlə monpasu deyirlər. E, Zambaq sözü demək N-dan olmalıdır. Embriyon sözü düzdür. Demə qeyd etdim ki, monpasda N-dir. E, Kompaniyədə O-dan yazılır. E, olimpiyada J yoxdur. Ən azı M-dir. Embriyon sözü düzgün yazılıbsa, bucaq olacaq D bəndi. Lirik isimli bal hansı bir səhifə? Diqqətli oluruq ha. Lirik yox, lirik vurğulu birdədir. Lirik. Ancaq o tabedir. Bəli. Lirik sözündə k hərfi, inkiş sözündə k hərfi kimi səslənir. Xeyr. Lirik sözündəki müəllimlər k-dır, lirik. İnkiş sözündə isə k-dır. İnkişdə k-dır, lirikdə isə k-dır. Yəni i ştrixi var. Onlar eyni səsi, səs k hərfi kimi səslənin səfdir. Yəni birində k-dır, birində k-dır. Səf olacağı elə beban. Vurğusu birinci yerdədir. Bəli, lirik k yavəzlənməsi olmur. Bəli, y yavəməsi olmur. Lirik, məsələn, inartarsa lirikin olacaq. Liriyin də olmayacaq. Çağaca beban ömr hansını yanlış yazılış səhvdir desə, aksin qolab, düzdür? Vidyası olun, düzdür. Superfosfot, düzdür. Kinofilm, düzdür. Kinomaltoqrafiyadır. Bunu yazılışı kinematoqrafiyadır. Bunu da izah verməliyəm də. Azərbaycan da ümumiyyətlə dünya kino belə desək, sənətində də kinemato deyilən aparat var. Baxın, kinema. Bu aparatın adıdır. Həmin aparatla kinonu çəkirlər. Çünki noqmotoqrafiya sözdə kinema aparatının adından götürülüb. Belə böyük ayaqlı belədirsə aparat da həmin aparatdan kino filmləri çəkilir. Həmin aparatla da kinema aparatı da. Ona görə olacaq kinematoqrafiya o dil E idi. Ona görə cavab olacaq E bəndidir. Hansı cümlələrin tərkibi dodaqlanmayan qısa və uzun tələffüz ondur? Dodaqlanmayan sətlər hansılardır? A, ı, e, ə, i. A, ı, E, A, I. E. Bunlar O, U, Ö, Ü todaqlandı, A, E todaqlanmadı. E, Deyincə, hazm təkim todaqlanmır, osalun tərəfində. Araz bazardın almalıdı, çünki obledşi almanın tərkibində C vitamin, A, vitamin sözü zəhmə, vitamin deyil məllimlər, vitamindir, uzanma yoxdur. Molekul kimyə elmə məxsusdur yox? Atom. Baxın, atom. A həm uzu atomdur, atom. A həm uzanır, həm də vurğu burdadır. Cavab olacaq C bəndi. Cümhuriyyətimizin 103 ili qutlu olsun. Yox. İcidlər e, çox mərdanə mərdanə vuruşurdular. Hansı cümlə tərkibində dodaqla alma səait uzun tələffüz olunur? Çox mərdanə vuruşurdular. Atom. Atomdur. Atom, atom. İcidlər e, çox mərdanə vuruşur da. Baxın, A burdadır. Atom sözünün uzanma yoxdur. Əvvəl məni görürsən, çaxtı məni götürdüm, xeyr, A yoxdur. Olacaq bax busu. İcidlər e, çox mərdanə vuruşurlar. A uzan. Hansı cümlədən tərkibində dodaqla alma səait uzun tələffüz olunacaq? Cavab olacaq deməli E bəndi. Mərdanə sözü olacaq. Atom sözündə vurğudu uzanma deyil. Sonra işlədir sözünün fonetik təhlili başlasa, diqqətli olaraq fonetik təhlil bizi çaşdırmasın. Kök bir leksik bir qram şərtindən bax bu var ha, bu variantdə kök iki leksik budur. Nəbələm umşaq olmayan sözlüyü. Bular heç bir fonetik təhlilə aid deyil. Bizə fonetik ahəng ah, qanunu, hecada vurğu da, səs artımı, səs düşmə olur gəl. A, B, C ola bilməz. İşlədir kimi tələffüz olunur səftdir. İşlədir sözü işlədir kimi tələffüz olunur. Vuruq sonuncu heca üzərinə düşür. Bəli, işlədir düzdür. Vuruq soncudan üzərinə düşür. İşlədir kimi tələffüz olunur səftdir. Cavab olacaq D variantı. Belə müəllimlər diqqətinizə görə təşəkkür edirəm.